Salam dəyərli dostlar, dəyərli izləyicilərimiz, hal-hazırda gördüyünüz kimi Telmanın qaldığı yerdir. O burada yatır. Görürsünüz, it yatmaz yerdir baba. Məsələn, skalatdır, nədir, zirdir, zibillikdir. Balaxanının, Zuraxanının zibilliyinə oxşayır. Görürsünüz, yıxılıb yatıb orada. Burada da yatıb. Ayaqqabıları pallı, paltarlı, bədbax adamdır da, bədbax. Bədbax, yəyəsiz adamdır vallahi. Bədbax, yəyəsiz adam. Yo, diridir, elə bildim ölüb. Diridir, nəfəs keyif gəlir. Qaldığı yerdir amma. Gördüyünüz kimi. Bəyənin, paylaşın, kanalımıza abunə olmayanlar abunə olsun. İzləmədə qalın. Bədbax burada qalır. Bunu belə tutun. Gördüyünüz kimi o burada qalır. O bədbax adamdır. Bax, yetim, yesir. Pensiya zadalı, qarnı yemək almır, əyninə başına almır. Nə bilim, özünə bir yurt yuva qoymur. Ancaq deyirlər, oğradılar, oğradılar. Ha, bala, kim nəyin oğradı? Çox bədbax, yetim, yesir adamdır. Huşsuz, başsız adam. Başını tirib.